Gəlin ondan başlayaq ki, COP29 bu Azərbaycanın tədbiri deyil. Yəni Azərbaycan ev sahibliyi eləyir. Bu mötəbər beynəlxalq bir tədbirdir. BMT-nin iqlim anlaşmaları ilə bağlıdır. Ona görə burada Ermənistanın Azərbaycanla hansısa bir şərt qoşması ümumiyyətcə yersizdir. Ermənistan kiməsə şərt qoşmaq istəyirsə, bunu BMT-yə ünvanlandırsın. İkincisi, o separatçılar ki var, onlar Azərbaycan qanunvericiliyinə uyğun həbs olunublar, qəti imkan tədbiri olaraq, barələrində hələ hökum yoxdur. İstintaq gedir, tam qanunvericiliyə uyğun. Onlar müharibə əsiri deyirlər ki, beynəlxalq humanitar hüquqa uyğun olaraq Ermənistan onların verilməsini tələb etməyə özündə haqlı saysın. Müharibə əsirləri bizdə olub, hamısı Ermənistan tərəfinə verilib. Ondan savayı kim varsa bizim nəzarətimizdə, onların heç birisi müharibə əsiri deyil. Onlar Azərbaycan ərazisində və Azərbaycan dövlətinə qarşı, o cümlədən Azərbaycan vətəndaşlarına qarşı çeşidli cinayətlər törətmiş və bu cinayətlərin törədilməsində təqsirləndirilən şəxs qismində saxlanılmış kəslərdir. Hələ bundan da o yana getsək, onların ümumiyyətlə iqlim mövzusuna heç bir aidiyyəti yoxdur. Ki, deyəsən ki, hansısa bir ipucu olsun, onları bu mövzuya bağlamaq mümkün olsun. Odur ki, Ermənistan, təbii ki, Azərbaycan tərəfi, Azərbaycan bütün dünyaya açıq ölkədir və belə bir mötəbər tədbirdə mənim gümanım budur ki, Ermənistan rəsmilərinin də gələcək gəlmələri haqqında qərarı olarsa, Azərbaycan onların tam təhlükəsini təmin etmək hazırdır və bunu əslində əvvəllər də gəlib getməklər olub Ermənistan rəsmilərinə deməli və qeyri rəsmi şəxslərin. Ona görə mən burada heç bir problem görmürəm. Ermənistan gəlmək istəmirsə, yaxud kimisə göndərmək istəmirsə, o başqa məsələ. Amma onun bəhanələrini özündə saxlasın. Amma gəlmək istəyirsə, bu beynəlxalq tədbirdir. Hər kəs kimi onların da iştirak etmək imkanı olacaq.